Mobil POS xidmətindən yararlanmaq üçün Müştəri Bank tətbiqindən Xidmətlər bölməsindən Mobil POS-a daxil olun. Stories formasında açılan ekranlardan xidmət haqqında məlumat ala bilərsiniz. Storyləri izlədikdən sonra davam et düyməsini sıxın. Açılan ekranda şirkətin və ya fərdi sahibkarın əlaqə məlumatları əks ediləcək. Qoşulma ilə bağlı məlumatlar, başlatma və aktivasiya kodları, qeyd olunan elektron poç ünvanı və mobil nömrəyə göndəriləcək. Odur ki, onların düzgün qeyd olunduğuna və işlək olduğuna əmin olun. Göndərilən məlumatlar terminalın aktivləşdirilməsi üçün zəruridir. Məlumatlar əks edilmədikdə onları manual daxil edin. Daha sonra təsərrüfat subyektinin, yəni mobil POS istifadə olunacaq obyektin məlumatlarının əldə edilməsi üçün əldə et düyməsini sıxın və həmin məlumatların Dövlət Vergi Xidməti tərəfindən banka təqdim edilməsi üçün razılığınızı bildirin. Razılıq fərdi sahibkarın və ya şirkətin qanuni təmsilçisinin asan imzası ilə təsdiqlənməlidir. Fərdi sahibkar sadəcə ekrana çıxan asan imza təsdiqi kodunu müqayisə edib sorğunu təsdiqləməlidir. Müştəri hüquqi şəxs olduqda isə şirkətin qanuni təmsilçisinin asan imza məlumatları daxil edilməlidir. Bundan sonra ekrana çıxan asan imza təsdiqi kodu müqayisə edilib təsdiqlənməlidir. Sorğu göndərildikdən sonra VÖYN-ə bağlı sadəcə bir obyekt varsa, həmin obyektin UÇOT kodu, adı və ünvanı avtomatik olaraq əks olunacaqdır. Burada göstərilən obyekt adı, mobil POS vasitəsilə keçirilən ödənişlər nəticəsində formalaşan qəbizdə əks ediləcəkdir. Bu səbəbdən, qeyd olunan ad obyektin adı ilə eyni deyilsə, məlumatı redaktə edə bilərsiniz. VÖYN-ə bağlı bir neçə obyekt varsa, mobil POS sifariş etmək istədiyiniz obyektin UÇOT kodunu manual qeyd edin. Obyektin UÇOT kodunu bilmədiyiniz halda, sağda yerləşən sual işarəsini sıxaraq, obyekt kodlarının əldə edilməsi üzrə təlimatla tanış ola bilərsiniz. Qeyd etdiyiniz obyekt kodunun məlumatları eyni qaydada avtomatik əks olunacaqdır. Bundan sonra obyektin fəaliyyət sahəsini açılan siyahıdan seçin və Davam et düyməsini sıxın. Bundan sonra mobil POS istifadəçilərini əlavə etməlisiniz. Yaradılan hər mobil POS istifadəçisi ayrı mobil POS terminal deməkdir. Neçə ədəd mobil POS terminal sifariş etmək istəyirsinizsə, o qədər də istifadəçi yaratmalısınız. Bir istifadəçiyə yalnız bir mobil POS terminal sifariş oluna bilər. İstifadəçi əlavə et düyməsini sıxın. İstifadəçi xanasına keçin. Həmin xanada həm yeni istifadəçi seçimini, həm də Müştəri Bankdan istifadə edən mövcud istifadəçilərinizi görə bilərsiniz. Həm mövcud istifadəçiləri mobil POS xidmətinə qoşa, həm də yeni istifadəçi yarada bilərsiniz. Yaradılmış yeni istifadəçilər Müştəri Bankda yalnız mobil POS xidmətinə giriş əldə edəcəklər. Xidmətə qoşulma ilə bağlı göndəriləcək elektron məktubda yeni istifadəçilər üçün istifadəçi adı və şifrə göndəriləcəkdir. Həmin istifadəçi adı və şifrə ilə onlar Müştəri Bank tətbiqinə daxil olub, yalnız mobil POS xidmətindən istifadə edə biləcəklər. İstifadəçini qeyd etdikdən sonra vəsaitlərin köçürüləcəyi hesabı seçin. Mobil POS vasitəsilə ödəniş edildikdə vəsait həmin hesaba oturacaq. Əlavə et düyməsini sıxıb, mobil POS istifadəçi məlumatlarını yadda saxlayın. Növbəti mərhələdə əlavə mobil POS istifadəçiləri yarada və ya mövcud istifadəçilərin məlumatlarını redaktə edə bilərsiniz. Sifarişinizi tamamlayın. Sifarişiniz uğurla tamamlandı. Eyni obyekt və ya digər obyektiniz üçün əlavə mobil POS sifariş etmək istəyirsinizsə, yenisini sifariş et düyməsini sıxın. Bu halda obyekt kodunun daxil edilməsi xanasına geri qayıdacaqsınız və proses eyni qaydada davam edəcək. Sifarişi yekunlaşdırmaq üçün formalaşmış sifariş imza gözləyən əməliyyatlar bölümündə sahibkar və ya şirkətin qanuni təmsilçisi tərəfindən asan imza vasitəsilə imzalanmalıdır. İmzalanmış sifariş bank tərəfindən baxılacaq. Terminal yaradıldıqdan sonra sifariş zamanı qeyd etdiyiniz elektron poç ünvanına bildiriş göndəriləcək və terminallar ən gec halda 2-3 gün ərzində aktivləşdiriləcəkdir. Bundan sonra artıq ödənişləri qəbul etməyə başlaya bilərsiniz. Əks halda, ödəniş qəbul etməyə cəhd etdiyi də xəta ilə üzləşəcəksiniz.
Mobil POS xidmətindən yalnız Android əməliyyat sistemli mobil telefonlarda istifadə etmək mümkündür. Ödənişləri qəbul etmək üçün telefona TapX Phone tətbiqinin yüklənilməsi mütləqdir. Tətbiqi telefona yükləyə bilmirsinizsə, demək sizin telefon modeli xidməti dəstəkləmir. Terminal aktivləşdirildikdən sonra ilk ödəniş zamanı başlatma və aktivləşdirmə kodlarının daxil edilməsi tələb ediləcək. Həmin kodlar sifariş zamanı qeyd olunmuş mobil nömrəyə göndəriləcəkdir. Kodlar daxil edildikdən sonra terminal istifadə üçün hazırdır. Əlavə suallarınız yaranarsa, dəstək xidmətinə müraciət edə bilərsiniz.